Azərbaycan Ermənistan sərhədində atəşkəs yenidən pozulub. Müdafiə Nazirliyinin məlumatına görə Ermənistan atəşkəsə riayət olunması haqqında razılaşmanı yenidən kobud surətdə pozub. Bu gecə saat 2:45-dən 3:40-adək Basarkeçər rayonunun yuxarı Şorca kəndi istiqamətində yerləşən mövqələrdən ordumuzun Kəlbəcər rayonunun Zəyli kəndi istiqamətindəki mövqələri avtomat və qumbara atanlardan atəşə tutulub. Mövqələrimiz tərəfə 10-12 ədəd F1 əl qumbarası da atılıb. Qarşı tərəf cavab atəşi ilə susdurulub, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Ermənistan Müdafiə Naziri isə erməni hərbçinin yaralandığını açıqlayıb. İravan tərəfi onu da deyib ki, güya atəşkəsi pozan tərəf qarşı tərəfdə. Azərbaycanın Müdafiə Naziri isə bunun həqiqəti əks etdirmədiyini, ordumuzun Kəlbəcər istiqamətində iki ölkənin dövlət sərhədində atəşkəsə riayət etdiyini bildirib.